aşağı nerv patoloji göstərdim. Səhv diagnoz qoydular, sinir xəstəsi dedilər. Sinir xəstəliyinlə uşaq gəldi, 3 gün ərzində çöndü, narahat oldu. Bunu çatdırdıq Bakıya. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Könül Ağayeva bildirir ki, onun qızının səhhətində narahatlıq yaranıb və onun Mingəçevir şəhər xəstəxanasına çatdırsa da, orada onun həkimlər yanlış diaqnoz qoyub. Daha sonra qızının vəziyyəti ağır olduğundan onu Bakıya Semaşka xəstəxanasına aparıb. Maddi imkanı olmadığı üçün qızının müalicəsi yarımçılıq qalıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim kızım 4 ay bundan qabaq 2 gün 3 gün ərzində başımdan ağrı qalxıb deyib xəstələndi. Götürdüm apardım geçək xəstəxanasına. Mənə orada MRT çıxartdırdılar. Uşağı nerv patoloji göstərdim. Səhv diaqnoz qoydular, sinir xəstəsi dedilər. Sinir xəstəliyinlə uşaq gəldi 3 gün ərzində çöndü. Narahat oldu, bunu çatdırdıq Bakıya. Bakıya çatdırarkən uşaq yıxıldı yerə. Ayaqları tutmadı, CD kisəsi kəsildi tamamilə. Pis hala düşdü. Apardım Medera hospitalda yoxladılar. Buna diagnoz, meningo ensefalit diagnozu qoydu həkim. Ondan sonra mənə dedi ki, bunu çatdır Semaşkaya, xəstəxanaya. Bu ev xəstəsi deyil, ağrışıqdır. Apardım orada 21 gün yatana sonra 21 gündən sonra Semaşkada mənə dedilər ki, burada 21 gün yatıb xəstə. Xəstəni yarımçıq verdilər əlimə katetirdə. Götürdüm, gətdim evə, baxa bilmədim. Yenidən xəstə ağırlaşdı. Yenə bunu götürdük, iki dəfə apardıq Bakıya. Bakıda yoxlatdırdıq, hər yana yoxlatdırdıq. Loğman klinikasında MRT çıxartdırdıq. Dəvələrlə həkimlərə saldıq, nəsə. Həkimlər bunu müalicə yazdılar, götürdüm, gətdim evə. Evdə yenə bir kurs müalicə eləyəndən sonra yenə uşaq həmin bir vəziyyətdə qusmayla, qızdırmayla yenidən bunu apardım Bakıya. Mərkəzi klinikaya, mərkəzi klinikadan da məndən dedilər ki, bunu sağaldarıq, bu qiymətlərlə sağaldarıq. Yəni mənim də işləmirəm, imkanım yoxdur. 2 dənə az yaşlı körpəsi var, götürüb gətirmişəm evə, evdə baxa bilmirəm, pulum yoxdur, yəni ya uşağına yemək verməyə, ya yoldaşını da işdən çıxardıblar, sosiallarını kəsiblər, mən bu ağır xəstəyə onurğası durmur, qaldırıram, otuzduram, onurğa dala yıxılır, böyrə yıxılır, qırağa yıxılır, həkim, axırıncı dəfə neftçilərdə yatızdırdım 20 gün. Pul platit eləmək lazım idi, pulum çatmadı. Bir təhər oradan buradan borç xəst sapıb bunu apardım, neftçilərdə ağır halda aparmışam, yatızdırmışam. Yəni orada da yatıbdı, həkim orada baxdı, dedi ki, mən buna diaqnoz qoya bilmədim. Yəni ensefalit mielit dedi, ancaq mən bundan bacara bilmədim, müalicə elədim, yəni effekt vermədi, buna heç bir effekt vermədi. Eləyirsiniz ki, yəni diaqnozu səhv verdilər müalicə üçün. Biz prezidentə məktub yazdıq, Mehriban xanıma məktub yazdıq. Oradan bizi sığortadan gəldi, bizə məlumat verdilər ki, biz heç bir köməklik eləyə bilmədik ona maddi cəhətdən. Yəni mənim də imkanım yox, pulum yox. Mən onu hara aparım xəstəni ki, hansı balinsaya aparım ki, onu orada sağaltsınlar, versinlər. Bu 3 gün ərzində olan bir xəstə anadan gəlmə deyil. Bir şey deyil, bunun niyə onurğası durmur? Bunun haqqında bizə heç bir həkim məlumat vermir ki, mənim uşağımın niyə onurğası durmur? Bu uşaq niyə böyrə yıxılır? Niyə arxaya yıxılır? Bunu bilən həkim yoxdur ki, bizə məlumat versin ki, sənin uşağının dərdi budur. Mən 4 aydır həkimlərdə gəzirəm Bakıda. 4 aydır. Mingəçevirdən də buna mənə məlumat verdilər ki, biz sənə skor verə bilərik. Biz onu müalicə edə bilmərik. Onun müalicəsi Bakıdadır. Prezident, hökumət başına, prezidentimizdən, onun xanımından, qeyrətli oğlanlarımızdan bizə köməkli eləsinlər ki, bu cavan gəlin, 32 yaşında gəlin, 4 aydır pasterdə yatır, yanında da katetir.